Maç heyecanı. İcazem var. İcazem yoktu. Bir sene. Bir sene. İcazesi yoktu. Zahmet olmuş. İcazem var. Bir günden sonra icazesi çıksa ben de görüldü. Oldu ya. Pazarlıq deyə bilərsiniz. Orada göstərir ərzaq, aptek, dövlət bunların hamısını fikirləşib. Sadəcə olaraq burada küfləbilik yaranmasın deyənə. İnsanlar ardıcıllıq olaraq gəlir. 200 manat deyil. Cərməz aşağıdır məbləğ. 100 manatdır. 100 manatdan alınır. Onun da müddəti var. Hələ bu gün qərar qəbul olunmayıb sizə. Hansı vaxt qərar qəbul olunanda onda dəvət olunmaq üçün orası. Sizin barədə qərar qəbul olunmayıb. Ona görə də xahiş edir, yaxınlaşın, çünki bas protokolu imzalayın və parası verilmədən edilir. Nə tədbir? Niyə siz bu qaydalara? Amerika, İtaliya, Fransa, bütün hamısı bir maaşdan yuxarı maaş ayrıb bu dövlətçiyə, rəqbət ambasiyyə. Bizim dövlət ayrıb. Bizim dövlət bütün o müəyyən şeydə olan insanların hamısını müəyyən məbləğdə ödəyir, pulları ödənilir, paketlər hazırlanır. Siz ona baxın, tərk eləməyin, xahiş edin, evləri tərk eləməyin. Bu sizin və mənim, sırf mənim üçün deyil. Bütün ölkə üçün. Buradan gedirlər, karantin. Bu üstü gedirlər, karantin. Gedirlər. Gel, gel. Bozdum. Bu gün xəbərdar olursun. Sabahdan eyni halası güzel olur. Ərzaq və dərman alma. Bank və borç xidmətlərindən istifadə etmək məqsədilə müəyyən edilmiş qaydada icazə aldırdıqdan sonra çıxa bilərsiniz. Yaşı 65-dən yuxarı olan şəxslərin yaşadığı ünvanı tərk etməsi yol verilməz. Hərbi nəqliyyat vasitələrindən istifadə etməsi qadağandır. Bu tələblərin yerinə yetirilməməsi bir ucu məsuliyyət yaradır. Özünüzün və ailə üzvlərinin sağlamlığını qorumaq üçün evdə qalın. Evdə qalın.
Dikkat dikkat. Aziz vatandaşlarımız. Koronavirüs infeksiyonu yayılmasının karşısının alınması için